Sənin qardaşına nə sevindirirsə, səni o sevindirməlidir. Sən ona görə sevinməlisən. Mömin qardaşıva özünə istədiyin onu da istəməlisən. Bunlar deyir, hamısı sinənin sağlamatlığından, sinənin sağlamatlığından, qəlbin sağlamatlığından irəli gəlir. Hansı ki, o qəlbdə kin, çidürət, nifrət, həsəd olmur. Yəni bu Özü üçün istədiyi qardaşın üçün istəmək məsələsi həsədin tam ziddidir, qardaşlar. Tam ziddidir. Həsəd varsa, deməli sən özün üçün istədiyini qardaşın üçün istəyə bilməzsən. Mümkün deyil. Ziddiyan izid, iki zidd bir yerdə cəm ola bilməz. İmanla küfr bir yerdə cəm olur? Yox. Qəlbdə imanla küfr cəm ola bilər? Yox. Eləcə də bu da qəlbi məsələdir. Bu qardaşları sevmək, öz qardaşını sevmək bu da qəlbi məsələdir. Qalbində sevməlisən, qalbində onun üçün xeyir istəməlisən. Deməli nə etməli deyilsən? Həsəd etməlisən. Həsətlə ziddidir. Həsəd varsa qəlbində, ikisəndə bu məsələ sevgi məsəsində problem var. Deyir ki, həsəd edən heç vaxt razı olmur ki, istəmir ki, kimsə onu hər hansı bir xeyir işdə ötüb keçsin. Hər hansı bir işdə fərqi yoxdur, istər dünya işində və ya axirət işində. Və yaxud da ki, onunla həmin işdə işte bərabər olsun. Həmişə deyir öz üstünlükləri ilə insanlardan fərqlənmək istəyir. Həsədkar, həsəd edən insan Həmişə öz qardaşlarından, ətrafındakı insanlardan özünün üstünlükləri ilə fərqlənmək istəyir. Tək olmaq istəyir, onlardan fərqli olub, onlardan üstün olub tək olmaq istəyir. Və görəndə də ki, kimdəsə onda olandan var və onda olandan da üstünü var, artıq ondan onun getməyini istəyir. Ondan onun getməyini istəyir və ya ondan gedib özünə gəlməyini istəyir. Və o da ki, ən azından onda onun olmasını istəmir. Və bu həsədin növlərdir. Bəzi alimlər həsədi tərif elərkən deyiblər ki, həsəd odur ki, qardaşında olan nemətin ondan gedib özünə gəlməyini istəyir. Belə deyənlər olur. Bəziləri deyib ki, həsəd odur ki, qardaşından getməyini istəyir. Hətta özünə gəlməsi də deyir, getsin ondan, olmasın onda o nemət. Üstün olmasın məndə, məndən hansısa bir o şeydə. Fərqi yoxdur dünyavi və ya dini məsələdə. Getsin ondan, sevinmir buna. Hətta İbnü Seymi Rəhimullah ən yüngül variantını da deyir ki, bu da həsrətə daxildir. Deyir, mücərrədən onda olmağını belə qəbul eləyə bilmir. İstəmir onda o nemət olsun, o şey onda olsun. Xoşlamır. Allah qardaşına bir nemət verib, o nemətin onda olmasını deyir xoşlanmır. Bax bu da deyir həsrətdir. Bu həsrət balaca məsələ deyil ha qardaşlar. Bu yəni İnsanın tövhidinə belə zərər vuran bir məsələdir. Həsəd insanın tövhidini belə zədəlidir, tövhidinə belə. Nəinki imanının kamiliyin, tövhidini də naqizləşdirir. Niyə? Çünki bax bu bütün nemətlər bütün nemətlər hamsa Allahdandır, düzdürmü? Hamsa Allahdandır. Allahdandır bu nemətlərin hamısı. Allahın qardaşına verdiyi nemətə həsəd eləyirsənsə, sanki sən Allahın bölğüsünə narazı çıxmış olursan. Yəni ki bu bölğüyə Allahın verdiyinə narazi çıxmış olursan. Və ona gəlir, qədimdən deyirdilər ki, "Əl-həsidu adu'u nı'matillah." Həsədçi deyir Allahın nemətinin düşmənidir. Sən bilirsən ki, sən bu qardaş öv, bu neməti verən Allahdır. Bu neməti verən Allahdır. Sən ona həsəd edirsənsə, deməli Allahın nemətinə düşmənçilik edirsən. Allahın nemətinə qarşı çıxırsan.